Sən özün bir mömin kişisən. Özdə kəndimizin sayılan şəxslərindən birisən. Nə əcəb indiyəcən qurban olduğumuz ziyarətinə getməyibsən? Kərbəlayı Oruc, Allah kasıblığın evin yıxsın. İstəmirəm bəyəm getmək. Neçə ildir qəsd eləmişəm Kərbalay ziyarətini. Heç tövr ilə 30-35 manat tədarük eləyib atala bilmir. Ay Məmməd Həsən əmi, indi ki ata gücün çatmır, ulaq al. Ulaq atdan ucuzdur. Həm də ki bax, birisi ziyarətə atla gedər, o birisi ulaqla. Əlbəttə, ulaqla gedənin ziyarəti Allah Taala tərəfindən daha tez qəbula yetər. Elədir. Bəli. Tamamən düz buyursan Kərbalay. Amma hamıya məlumdur ki, piyadə ziyarətə getməliyin feyzi... Hər başdakı var, əlaməti sevdayı Kərbəla. Fikir eləmə, ay Məmməd Həsən.